Nail, burada tək kişi sənsən, başa düşmədim. Tək hamıya necə bu cür söz söyə bilirsən? Cəmaatın sən buradakı hamısı heç bir dənə dırnağı. Çox sağ ol, Cavid. Sən heç buradakıların dırnağı eləyə bilməzsən. Sən mənə yaz, mən sənə göstərərəm sən necə Azərbaycanda. Valla nə dildə yazırsınız, başa düşmürəm. Bilir, çox sağ ol. Bilmirəm, təriflədin yoxsa yox. İstəmirəm söyüşsəyim, ona görə də uğraş oğlu uğraş deyirəm. Sən oturub. Lazım deyil, o cür baş qoşmayın. Onların gücü ancaq qıza çatır da, özlərinə çatmır ki. Bilirəm də söyüş deyil, mən də mədəni şəkildə söydüm. Mən burada sənin mamandan başqa heç kimə heç nənəməyiblər. Ondan əmin ol. Uşa əsəbləşirəm. Sən baş qoşmaya, baş qoşduqca o orada qızışır. Boş ver. Palyatkası olmayan adamlarla heç danışmağa dəyməz. No speak. Çox sağ olun uşaqlar. Heç bir bilgidən deyiləm. Oğlağım. Burada bir iki tüstü. Nəyi bir iki tüstü? Bunu deyirsən. Bunu burada vurmaq olmur axı. Bloklayır canını. Birini atırsan bloka, başqa yerdən biri gəlir. Mən buna hansına gücüm çatsın onu. Ay Tural, çox sağ ol. Tural, əziyyət çəkməyə çox sağ ol. Tural, çox sağ ol, eləmə, onsuz da oynamıram. Vay. Tural, çox sağ ol, eləmə. Çox sağ ol, Anar. Yo, Tural mənim dostumdur. Çox sağ ol. Ayda.
Harda qalırsan bu ağda? Kamera necə arxaya edirlər? Hiç bilmirəm. Yirmi yedi yaş. Şu an kameranı necə arxaya çevirim? Subay. Çok sağ ol Umudav. Ben bu kameranı arkaya çevirebilsem. Ailə qurmaq istəmirəm. Məndə o şəhərə yoxdur. Necə bunu çevirim ekranı? Uşaqlar mənə bir başa salsın. Aşağıda 3 nöqtəni basın. Okey, bastım. Bastım, prosta yoxdur axı. İxtisasım nədir? Müəlliməyəm.